Ordu yoktu abi. Bəli. Elə biz ordu yox. Hə? Ozur yox ki, biz gələcəyik sizə. Aha. Heç vaxt sizdən getməyək. Həmişə qalaq sizdə. Baba, bəniyə bəsən sözü buruşdurur sana axı. Əzizim mən, təhsəndəsən. Təhsəndəsən, ayda ötür, tamamı cəvanların müşkülü məskənləri var. Necə, nə olub ki? Nə olub? Aha, sən əslən gələn qalma, mənim iki təbəqə bir evim var. Mən ölümə, hə? Biz gəlib qala bildim. Bəli. Dədə, həm qız verir, həm ev verir, deyir, özdə iki təbəqədir. Deyirəm, mən cəlləmə şahat otururam, sən də daşın gəl üstə da. Özə hara geçsin bə? Mən özünə zamin ə. Mən neyim? Özünə fikirləsin də. Ağa, özvin didən fikirlə. Ağa, əslən gələn qalma əzizim. Sabahlama gəlin bizə, naharı yax, oturaq, danışaq, gedaq, qeynət ayı. Mənə qeynət ayı. Bəli. Uzun nərci məğzi sən, ey hasil izdivacı familiyyə. Ağa, sözü bir deyəcəm, nə deyirsən? Babam, mən ağ paltarla gələcəyəm sizə, ağ kəfər edəndə sizdən çıxacaqam. Onu qıza deyərlər, ərəcədə nə deyərlər? Mən də ərəc edəm da. Ərəc edəm? Ərəc edəm, bucu bir adama ki, həm ev verdilər, həm maşın verdilər, həm qız verdilər, həm pul verdilər, da bu ərəc etməkdir. Deyirəm, əflatun, yaxçı moqiyyət düşsə məni də verəcəkdim. Familiyyərizdə dulzat yoxdur, biz azanı bir sınıf verək geçsin. Aflatun, əslən sən ev fikir eləmə. Əslən nicələn qalma, ba. Bir də sən... Bax, çöv mənə. Niyə, tomdum, mənə oldu. Sən hədəfin nə mənədir? Əlindu şeydir. Niyər ki, sən hədəfin nə mənədir? Sən hədəfin nə mənədir? Hədəfim sizsiz. Aylıq getdi. Hədəfim mənə. Hə? Mən? Bəli. Xəzalət çəhmədin. Yox. Xəzalət çəh! Utan! Həyələ! Ona söz danışsan! Bu cür işlərdə hədəf Allahdır. Bizlər vəsili yox, ağa. Hələ o cür olsun. Hədəf. Bəs hədəf Allahdır, siz vəsilə. Vəsili yox. Bizim elə hədəfimiz vəsilədir. Sözü bir oçu poçəndə deyəcəm. Başı püskəndə sözü de görək ona. Sən də... Ama deyirəm də bir de insan bu cicli bilmir, mən ne deyim? Ağa biz sabah gələcəyik sizə. Xoğ. Və sizin... Və bizim... O mamulum atanızdan. Bəli. O nazik qabıqdan da. Bəli. O çöpdən. Baba, sizin səbi, səbizənizdən da o səbi. Sə? Gələcək sizə və sizin səbi. Sə? Səbiyəzdən. Səbiyəmizdən? Sələzdən, səbədizdən. Sələzdən, bəli. Xoğ. Gələcək sizə və sizin sələzdən, səbədizdən xastı. Xastı? Xastı kuçəcə. Xoğ. Xastı qar. Xastı? Xastı qar. Qar xalla, niyə qar yağmır bə? Gələcək sizə və sizin sələzdən xastı qari. Xastı qari? Xeyr, xalis qari. Xoğ. Qarızdan səbədizi ala qaparaq gətirməyə. Amma sizmə gəl görmürəm. Ay dözür, bilirsiniz bu uşaq təbəqə işdən düşüb həyətə, getmişdi komiya, bir ay komada idi, yumuru ilə aitmişəm. Aitmirsən, gətirmirsən, bura ki, mənim məğzimə... Ay dözür, ya qızımı ver, ya qaçırdacıyam. Baba, bunun əl çəkən günü yoxdur. Qaçırmaq lazım, dərbidən amma yöhkəm yel gəlsə, ha, sənin qızını götürüb atar bizə. Hələ mən fikirləşirdim, deyirdim, bir belə xəşmə xaric, hamısı da qız tərəfinki də. Bax, bir maşın bəzədir. Sahaz, maşın bəzətdir, meyvə, şirni, oğlan üzük, qıza üzük. Hamısı da qız, oğlan nə edir? Oğlan da özü təşrif gətirir. Xoğ. Heç olmasa biz bir iş görək da. Nə, şürəsiz? Xanəndəliği özümüz eləyək, sən də orkest xərci vermə. Dədəm, mən oxuyarıq bətə. Dədən ki, oxuyur, sən nə? Sən də oxuyasan? Oxuyun görək nəsə? Sən oxuyur da mən vokal by İsmail Petuhak. Alent by Faribos Fatari. Nazir by Mahmut Patoli. Şair by Bahman Beşti Mütrübay. روزای سخت نبودن با تو طلب مردم و تجربه کردم داغ دلم که بی تو تازه میشه هم نفس اولدم پنر چر اینن تویوغ جردم از اون ور ابرا چه میخوای سرسری از من رد شی آسمون و بی تو خدمتی کردم نجوری میتونی گوب گلی بچی نجوری میتونی گوب گلی بچی
سکوت قیمت و بشکن و برکر نذاریم فاصله بیشتر از این شه نمیخوام مثل گفشته که رفتیم قیمت بوب گله ایشتر از این شه سکوت قیمت و بشکن و برکر نذاریم فاصله بیشتر از این شه نمیخوام مثل گفشته که رفتیم قیمت بوب گله ایشتر از این شه اللرانه آسمون و بی تو خلوتی کردم نجوره میتونه گوب گل بچه نجوره میتونه گوب گل بچه سگوت قیمت و بشکن و برکر نذاریم فاصله بیشتر از این شه نمیخوام مثل گذشته سکوت قیمت و بشکن و برکر نذاریم فاصله بیشتر از این شه نمیخوام مثل گذشته که رفتی قیمت بوب گله بیشتر از این شه دادا مرسی دادا اجازه بدید Monu insanın kızı var oxuram ki mənim gözlərimin yaşım bundan artıq çıxatmasın. Eşkəm o dərdə yar, əllər yesin. Çeşmə mən o tərəkun. Afar. Mən digə bəstə bəram, cücə kəbab tu mixam dər bədərə. Hiç o xəmə in kuçəşəm, tuyə cəngəl vasam ərtəxə. کشنه مرچشم یا برای حضور دو مزهتی را قاپارا قاراشم بله چی دارم چی دارم اللر هانه این نیست سسن ایلر اکی سن خوشبخت و لسن منو یادت نمیاد میدونم تا همین جاشم ازت ممنونم دیگه بطاره بزم در نمیاد کاری جز دو ازم نیست سسن سن خوشبخت دلسن منو یادت نمیاد میدونم تا همین جاشم ازت ممنونم دیگه قطع نفسم در نمیاد کار سیام برو خوشبخت بشگی منو ول بشگی منو ول کردی با دل با پسیام برو خوشبخت بشگی من